Hər vaxtınız xeyir olsun. Xəbərimiz var efirdədir. Studiyada Ayşən Hüseynovadır. Sabah Respublikanın ümum təhsil müəssisələrində son zəng qeyd olunacaq. Dövlət yol polisi yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi ilə bağlı vətəndaşlara müraciət edib. Fəal deyənlərdən xahiş edərdim ki, bu gün münasibəti ilə övladlarına avtomobil etibar etməsinlər. Təsvir olsun ki, ötən ilə nəzər yetirsək görərik ki, son zəng günü 6 yol nəqliyyat hadisəsi baş vermiş, nəticədə 4 nəfər dünyasını dəyişmiş, 4 nəfər isə müxtəlif dərəcəli bədən xəsarət almışdır. Eyni zamanda mən bütün sürücülərdən də xahiş edərdim ki, məktəb ətrafı ərazilərdə sürət rejiminə əməl etsinlər, nəzərə alsınlar ki, həmin vaxtı az yaşlı uşaqlar, məktəblilər həmin ərazilərdə çoxluq təşkil edəcəklər və anidən yola çıxma ehtimallar var. Buna görə də maksimum sürəti aşağı salsınlar ki, bədbəxt hadisələr baş verməsin. Şagirdlərin məktəb daxilində gəzdirilməsi və istifadəsi qadağan edilmiş vasitələr götürməsi ilə bağlı bəzi faktlar aşkarlanıb. Bu səbəbdən də son zamanlarda məktəblər arasında artan bıçaqlanma hadisələrinə şahidlik edirik. Əslində, başı təhsilə qarışmalı olan məktəblər arasında baş verən bu cür cinayətlərə kim cavab verdi və qarşısını almaq üçün hansı tədbirlər görülməlidir? Ətraflı sujetdə. Son bir neçə aydır ki, məktəblilər arasında bıçaqlanma hadisələri artıb. Sabuncu qəsəbəsində yerləşən məktəblərin birində 11-ci sinifdə oxuyan şagirdlər arasında bıçaqlanma olub. Digər bir hadisə isə Bakıxanov qəsəbəsində. 13 yaşlı məktəbli 36 yaşlı kişini bıçaqlayıb. Hər iki hadisədə yaralılar xəstəxanaya yerləşdirilib. Bəzən bu kimi halların sonu ölümlə nəticələnir. Bəs məktəblilərdə məktəb daxilində gəzdirilməsi və istifadəsi qadağan edilmiş vasitələr hardandır? Buna kim nəzarət etməlidir? Valideyn ya məktəb? Hər şey ailədən gəlir. Valideynlər uşaqlarına nəzarət etməlidirlər. Ən əsası aqressiv münasibət olmamalıdır. Hansı ailədə ki, uşaqlara qarşı aqressiv münasibət və zorakılıq baş verirsə, uşağa qarşı təzyiq varsa, o yeniyetmələr bunun acığına cəmiyyətdən çıxmağa çalışırlar. Ən azından uşaqlarına diqqət etdirməlidirlər, çantalarına baxmalıdır. Bir valideyn kimi mən uşağıma həmişə yəni ki, yoxlanmışam. Mənim uşağım elə bir şey eləyə bilməz. Yəni ki, cavab deyəm uşağıma görə. Yəni ki, hər valideyn uşağına görə cavab deyiliyi daşıyır. Uşaq girəndə, məktəbdə oturanda yəni ki, valideynin xəbəri olmalıdır ki, bu uşaq nə nəfəs alır. Axran geri olsun, o da yoxlasın ya da nə bilim, indi o qədər elektron müasir avadanlıq var ki, uşaq keçəndə görünərdi ki, nə isə sumkasında var ya yox. Cavablar müxtəlif olsa da, bəs görəsən psixoloqlar bu barədə nə düşünür? Ərkən yaşlarından elə valideyn nə qədər evladına yaxın olsa, bir çox o negativ halların qarşısını alar. Və o aqressiya ailədə ki, evlad özünü təsdiq eləyə bilmir, yəni o şiddət, aqressiya olan ailələrdə uşaqlarda natamamlıq kompleksi yaranır. Və o aqressiyanı evdə göstərə bilmirdi, artıq o cəmiyyətdə, məktəbdə, məktəb evdən kənar bir yerlərdə özünü təsdiq eləməyə çalışır. Həqiqətən də bu mövzunu hər kəs öz payına düşən vəzifəsini yerinə yetirsə, bir çox halda təsir etmiş olar. Yəni, burada həm məktəbin rolu var, həm əsas valideynin rolu. Elm və Təhsil Nazirliyi bu cür hadisələrin qarşısını alınması istiqamətində hansı tədbirlərin görülməsinə gəlincə, Nazirlikdən bildirildi ki, tədrisin təşkili ilə yanaşı tərbiyə işlərində də təkmilləşdirilməsi istiqamətində müvafiq tədbirlər həyata keçirilir. Maya Sabir Qıza Rizvan Əkbərli, İTV Xəbər. Yay gələndə, belə deyək, isti nəfəsimizi kəsəndə ilk üst tutduğumuz yerlərdən biri də dəniz olur. Amma təəssüf ki, Xəzərin Zuğulba sahili boyu hasarlar çəkilib və dənizə sərbəst giriş məhdudlaşdırılıb. Keçən ildən bu çəpər çəkilib,
Amma bu yaxın günlərdə təxminən bir həftənin ərzində bu şlaqban qoyulub ora. Birbaşa yolumuzu bağlayıblar, dənizə gedir, yoxdur gedib uzaq hansısa bir böyük bir dövrə vurmalıdır ki, dənizə çıxaq. Bir neçə gün əvvəl hətta suya qədər bizim əlimizdə video materiallar var, çəkmişik. Axşam vaxtı gizidin iş görəndə, onlar qayaların üstündə, qayanın üstündə beton atıb, onlar suvarka işi görəndə çəkmişik onları və Facebook-da paylaşmışıq ki, suya qədər dənizin yolunu bağlamışdılar. Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotiklərin satışını təşkil edən habelə üzərində qanunsuz olaraq odlu silah gəzdirən şəxslərə qarşı əməliyyat keçirilib. Narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 3 nəfər tutularaq istintaqa təqdim edilib. Bu şəxslərdən ümumilikdə 8 kilogram, o cümlədən 6 kilogram narkotik vasitə heroin və 2 kilogram psixotrop maddə metamfetamin aşkar edilib. Saxlanılan şəxslərin narkotikləri İranda yaşayan narkotik vasitə satıcı ilə əlaqə yaradaraq əldə etdikləri müəyyən edilib. Abşeron rayon polis idarəsinin əməkdaşlarının Xırdalan şəhəri və Mehdiabad qəsəbəsində həyata keçirdikləri digər əməliyyatlar zamanı isə qanunsuz olaraq odlu silah saxlayan və əvvəllər məhkum olunan 2 nəfər tutulub. Bu şəxslərdən 2 ədəd Kalaşnikov markalı avtomat, 56 ədəd patron və 2 ədəd patron darağı aşkar edilib. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Bəzi dirəklər 30 ilə yaxındır ki, istismar edilir. Onlar yeniləri ilə əvəz olunmalıdır. Bunu Bakı Şəhər İcra Hakimiyyəti Başçısı Aparatının Şəhər Təsərrüfatı Şöbəsinin müdiri Ayaz Hüseynov deyib. O bildirib ki, son 5 il ərzində Bakıda işıqlandırılan küçələrin sayı 2 dəfə artıb. Bildiyiniz kimi, Bakı şəhərdə son dövrdə böyük yaşayış məntəqələri salınıb və ərazilərə də müəyyən işıqlanma ilə bağlı tələbatlar var. Və bundan bağlı olaraq da paralel olaraq işıqlandırma işləri də həyata keçirilir. Elə hallar var ki, deyək ki, küçələrin eynisiz olması, bildiyiniz kimi işıq dirəkləri quraşdırılan zaman xüsusi təyinatlı texnikaların orada dayanaraq xidmət göstərilməsi təmin olunmalıdır. Bəzi hallarda o kimi küçələrdə işıqlar dirəklərin quraşdırılması mümkünsüz olur. Təbii ki, onunla bağlı da təhlillər aparılır ki, alternativ üsullardan istifadə etməklə oraların işıqlandırılması nəzərdə tutulsun. Bir neçə gün sonra Zaqatalada arpa biçininə start veriləcək. Ancaq bəzi fermerlər hələ də əkin apardığı sahələrə görə subsidiya ala bilmirlər. Niyə? Niyəsini əməkdaşlarımız araşdırıb. Zaqatalalı fermer Abdulla Mahmudov 25 ilə yaxındır ki, əkin biçin işləri ilə məşğuldur. Özünə məxsus sahələrlə yanaşı icarəyə götürdüyü torpaqları da becərir. Deyir, razılıq əsasında icarəyə götürdüyü taxıl sahələrinə görə 4 ildir ki, subsidiya ala bilmirəm. Səbəb isə elektron sistemdə adına torpaq sahəsinin olmamasıdır. İcarəmdə olan dövlət fondu torpağıdır. Bura necə deyərlər də, örüş kimi gedir. Örüş kimi gedir, ona görə subsidiya vermirlər. Nə bilim, elə bir sahəm var, burada bir 50 hektar, elə bir sahə var, 28 hektar, ora deyir, balotundur. Deməli, bundan 50 il, 100 il qabaqların problemləridir. İndi torpaqları münbitləşdirmişik, 10 ildir istifadə edən torpaqdan subsidiya ala bilmirik. Fermer deyir, illərlə əkin apardığı sahələrə aqrotexniki qulluq göstərərək oranı münbitləşdirib, sahələrin daşını yığıb, kol-kostan təmizləyib, bir sözlə əkinə yararlı torpaq sahəsinə çevirib. Məhsul yetişib, demək olar, biçinə başlayırıq. 10-15 günə bu sahənin özündə də yetişmək ərəfəsi gedir. Aprovasiya aparılmalıdır toxumluq sahələri. Deməli, eskizdə oturmadığına görə elektron sistemdə deyir ki, aprovasiya eləmirik. Məsələ ilə əlaqədar Zaqatala Dövlət Aqrar İnkişaf Mərkəzi ilə əlaqə saxladıq. Bildirildi ki, qanunvericiliyin tələblərinə uyğun olaraq torpaqlara əkin subsidiyası əkin təyinatlı sahələrə görə verilir. Xəbərimiz vardan bu saata çatdıracaqlarımız bu qədər. Efrimizi isə ITV Xəbərin saat 12-yə olan buraxılışı ilə Elnarə Məmmədli davam etdirəcək. Salam Elnarə. Salam Ayşən, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Buyurun, sıra sizdədir. Təşəkkür edirəm.